Mən itirdim, mən araram. Yar mənimdir, ki mənə. Gəh gedərəm öz baxıma, gül dərərəm, ki mənə. Gəh gedərəm mədrəsiyə, dərs oxuram, haqq üçün. Gəh gedərəm meyxaniyə, dəm çəkərəm, ki mənə. Sofilər haram bilmişlər bu eşkin şərabını. Mən doldurar, mən içərəm. Şərab mənim, ki mənə. Mən məlamət xirqəsini özüm geydim əynimə. Zərzibanın şişəsini daşa çaldım, ki mənə. Sofilər səcdə edərlər məscidin mehrabına. Yar eşiyi səcdəgahım, üz sürərəm, ki mənə. Gəh çıxaram göy üzünə, hökmüdarım, kaf bəkaf. Gəh inərəm yer üzünə, yar sevərəm, ki mənə. Dedilər ki, ey biçarə, yarın ilə xoşmusan, xoş olaram, ya olmaram, yar mənimdir, ki mənə.